Ağsaqqal bax, oturursunuz belə parkda, düzdür? Hə. Gəlib gələnlər baxırsınız, cavanlara baxırsınız. Yəni indiki vəziyyəti necə qiymətləndirirsiniz? Necə cavanlarımız, cavanların gələcəyini necə görürsünüz? Belə sənə var. Cavan işləsə iş var. İşləsin, işləsin. Biz nə tər işləmişik? O vaxt qoy işləsin, iş var. İndi mən demirəm, dolanmırıq. Bu pensiyaya dolanır, telefonumuz var. Malcə eləməyi yoxdur. Yaşlı adamlar bizə həşrətən 90'a gedirəm. Məni devlet pul bıraksın ki, malcə. Mən vaxtında almışam 560 azada 60-650 manata. Mən ailəsi çıxıb özdəki dabağına işləmişəm mən. Alıb. İndi mənə pensiyaya verir 200 manat, öbürsü nə qədər? Mənə malcə demək, hükümetin narazı deyilir ki, hər oturur, durur, axı o pul körəyimizə çatır. Bir xeyrə, şeyrə, malcə çatmır. O zadı köpün nömrəsi buradadır. Verim sizə, yazın orada, bir abriyin orada. Yəni, buradan vəkil səslən nə demək istəyərdiniz ki? Nə gücünüz var, yazın da, bu deyil nömrəsi var məndədir. Deməli, sizin borcları var, nə qədər alacağınız var sizə? 3700, mənim evdə 6000. Evdə olan pul dedi, dollar. Hı hı. Bunu apardığı üçün də, apardığı şalman taxta gedib satdı. Onu məcburi aldım 2300, 3700 qalıb onda. Məhkəmədə 4-5 dəfə də getmişəm məhkəmə. Nəsə danışıblar, nə ediblər ki, gəlmədi, filan şey oldu, başlayır məhkəmə. Yəni bu vəkil Ağsaqqa nə istəyir görürsən, məqsədi nədir ona görə? Fikriniz nədir? Sən nəsə deyib? Vəkil mənim pulu vermək istəmirdi. İstəyirəm mənim pulumu versin. Vermir. Vəkilə verimsən, gedim. Bu qohumlar niyə belə etibarsız çıxarsan? Onlar həm deyil. İndiki qohumlar həm bax, verəndə kağız almayıb da. Onda vəkilin telefon nömrəsi. 470-55. Bax, bunun 3-ü də onun nömrəsidir. Yazın ora. Baba, 3 nömrə də onundur. Hə. O nömrələrdir, Azərdir bu deyə, daha üstündə oturur. Xallar dostunun üstündə oturur. O gün geçsin, dur ki kapıdan deyim, hükümeti, ha derim ben interneti yoktan atırmışım, sen adın yoktu orada. Şeylerin çok. Bak buradan biz Azər Vəkil səslənib deyirik ki, aqsaqqal kişidir, nurani insandır, kişi qəpik qəpik qan puldur da. Nə olar ki, indi əl-əli yuvar, əldə üzü də, kişi gətir pulunu çıxarmaq kömək elə. Hər ay bunu verir, 15-18-i çağırır məni, 4 dəfə çağırır məni. Yox, arada bir şey. O adamı getirmir ora, həm pul verir adamı, getirmir. Bu kağızı verir, gələrsən, gedərim, yox, gəlmir o adam ora, gəlmir. Yəmini seni getirir, əşim. O da pul verir canlı bu tarafda. Yəni, aqsaq o vəkil pulu alıb gətirsə də, indi nəsə bir yəqin ki, bir... Vəkilə içər o qardaş, pulu verməyib o, pul özündədir. Vəkilə verir mənim pulu deyirsiniz? Verir, vəkilə mən vermişəm pulu, o pulu. 300, 15 manat pul alın məndən. İndi deyib, amma məhkəmədə hələ getməyib o. Bir dokumenti yazmayıb. Bir hara gedirsən, get. Amma yaman camansız oyur. O birinci mərtəbədə o talış oğlan var, nədə onun adı? Onun bahisi kızı kimidir, getdi ora, uşağı kızlar getdi, 500 manat verir, yanına dokument belirli, o oğlan verir, canlı geldi içeri geldi, sen neyi gelmişsen, deyir, bu kızlardan ötürü. Rengi değişildi, ha evden getirip gedib, 500 manatı saat 4'te oğlan getdi, çok vicdansız adamdı, çok heddini artık.